Bakıda 13 yaşlı qızın 37 yaşlı kişi ilə nişanlanması xəbəri cəmiyyətdə bir mənalı qarşılanmadı. Hadisə paytaxtın Sabunçu rayonunda qeydə alınıb. Yeniyetmə qız qohumlarının razılığı ilə anasının boşanmış dayısı oğluna nişanlanıb. Hadisədən xəbər tutan dövlət qurumları 13 yaşlı qızı və onun digər bacısını ailədən ayıraraq sosial xidmət müəssisəsinə yerləşdiriblər. Daxili İşlər Nazirliyindən isə bildirilib ki, ailə üzvləri ərazi üzrə polis bölməsinə çağrılıb və izahatları alınıb. Bugün çəkiliş qrupumuz haqqında danışdığımız ailənin məskunlaşdığı ünvanda olub. Qonşuların dediyinə görə həmin ailə bu evdə yaşayır və çalışırıq ki, evə daxil olaq və qonşularla, eviyyəsindən söhbət olaq, həm söhbət olaq. Qapını üzümüzə açan olmadığından hadisə ilə bağlı məlumat almaq üçün qonşulara üz tutduq. Anası barədə valla o çölə çıxmır, yəni biz, mən görmürəm onu. Nənə də ki, salam əleyk salam, bir qonşu kimi salam əleyk salam, belə. Yəni, pis, uşaq özü necə uşaqdır? Bu, yaxşı uşaqdır, istiqanlı uşaqdır, salam xala, hamı ilə salam dayı, belə, yəni ki, o... Pis bir şey görməmişik onlardan. Pis münasibət, belə naqislik görməmişik. Ailə haqqında, nişanlandığı ailə haqqında nə bilirsiniz? Onları biz tanımırıq. Onu görməmişik de oradan. O, bura nişan gələndə də bir qonaqlar gəlmişdi. Yəni, başqa bir şey görməmişik. Qonşuluqda yaşayan Teymur Həsanovun sözlərinə görə qız nişan mərasimindən sonra oğlan evinə yola salınıb. Deyəsən, qohumdurlar. O qohumdur ki, onu götürüb, xoşuna götürüb gedib. Yəni, gəlib aparıblar. Başına yaylıq salıb aparıblar. Hətta aparıblar evlərinə. Yani, özləri mədəni formada. Yəni orada qaçırtma zat, ya zorla maşına soxmaq səbəbi. Dedilər nişanı olub. Heç yox, bilmirəm də nişanı yalan deyər. Amma buradan gördük ki, qonşular da görüb. İndirdilər maşına getdi. Yəni öz xoşuna da. Yəni elə bir şeydir. Hindistandakı kimi də o. Kino var, evlənsə, filmlər. Yani, bax, elə bir şey. Daha sonra yeniyetmələrin yerləşdirildiyi sığınacaqda olduq. Sosial Xidmətlər Agentliyinin Sosial Rehabilitasiya Şöbəsinin müdiri Gülnaz Məmmədli bildirdi ki, yeniyetmələr psixoloji rehabilitasiyaya cəlb ediliblər. Gələn uşaqlar qəbul olundu, ilkin tibbi baxış həyata keçirildi və müasir standartlara uyğun Sosial Rehabilitasiya Şöbəsinə yerləşdirilib və sosial xidmətlər haqqında qanuna əsasən uşaqlara sosial pedagoji, sosial psixoloji, sosial tibbi dəstək göstəriləcək və ilkin qiymətləndirmələr əsasında bunu peşəkar sosial işçilərimiz, psixoloqlarımız, tibb işçilərimiz, hüquqşünaslar tərəfindən ilkin qiymətləndirmə əsasında fərdi qayğı planı hazırlanacaq və bu fərdi qayğı planına əsasən uşaqlarla sosial psixoloji rehabilitasiya işləri həyata keçiriləcək. Dövlət Statistika Komitəsinin son məlumatına görə Azərbaycanda 15-17 yaş aralığında olan 138 yeniyetmə valideynlərinin təzyiqi ilə erkən evliliyə cəlb edilib. Onların 137 nəfəri qız, biri isə oğlandı. Yaşı 16-ya qədər olan 84 qız erkən yaşda ana olub. 18 yaşı tamam olmadan uşaq dünyaya gətirənlərin sayı isə 1650 nəfərdir. İllərdir dövlət qurumlarının gördüyü tədbirlərə, qeyri-hökumət təşkilatlarının bu sahədə apardığı maarifləndirmə işlərinə baxmayaraq, erkən nikah və uşaq evliliyinin qarşısını tam şəkildə almaq mümkün olmayıb. Bəs belə negatif halların baş verməməsi üçün nələri etməliyik? Erkən evliliklə mübarizədə adiyyəti orqanların və vətəndaş cəmiyyətinin üzərinə hansı məsuliyyət düşür? Haqqında danışdığımız ailənin və qızların bundan sonraki taleyi necə olacaq? Bugün sabah saxlamadan bu suallara aydınlıq gətirməyə çalışacağıq.